Azərbaycan Dövlət Pedaqoji Universitetinin Şəki filialında da 2017-2018-ci tədris ilinin payız semestrinin imtahan sessiyası çərçivəsində valideynlərin, qeyri-hökumət təşkilatlarının və kütləvi informasiya vasitələrinin nümayəndələrinin iştirakı ilə infotur təşkil edilib. 8 ixtisasın tədris olunduğu və 1000-ə yaxın tələbənin təhsil aldığı bu ali təhsil ocağında imtahanların gedişi zamanı valideynlər geniş və ətraflı məlumatlandırılıb. Pedaqoji Universitetin Şəki filialında 2017-2018-ci tədris ilinin payız semestrinin imtahan sessiyasının mövcud qaydalara uyğun təşkili, tələbələrin biliyinin qiymətləndirilməsində şəffaflıq və obyektivliyin təmini, imtahan sessiyasının mövcud normativ sənədlər əsasında keçirilməsi məqsədi ilə müvafiq hazırlıq işləri hələ ötən aydan yekunlaşdırılıb. Belə ki, imtahan qərargahı yaradılıb. Qərargaha daxil olan hər bir şikayətin qısa müddətdə araşdırılıb, lazımi tədbir görülməsi üçün ictimaiyyət nümayəndələri və valideynlərin iştirakına şərait yaradılıb. Yazılı və test sistemi üzrə tələbələrin imtahan nəticələrinin qiymətləndirilməsinə dair şikayətləri araşdırmaq və düzgün qiymətləndirməni təmin etmək məqsədi ilə apellyasiya komissiyası fəaliyyət göstərir. Filialımızda 8 ixtisas üzrə 1000-ə yaxın tələbə təhsil alır. Bildiyiniz kimi artıq xeyli müddətdir ki, tədris ilinin payız sessiyasının, semestrinin imtahan sessiyası başlayıbdır və imtahan sessiyasının normal, obyektiv keçməsi üçün, mütəşəkkil təşkil olunması üçün lazımi hazırlıq işləri görülübdür. İmtahanlara cəlb olunacaq tələbələrin hər birinə, onların valideynlərinə imtahanların gedişində iştirak etmək, müşahidə etmək, tələbələr hansı sistemdə imtahan verir, imtahan və qiymətləndirmə, yoxlama prosesi necə gedir, bunları müşahidə etmək üçün onlara eyni zamanda məlumat verilibdir. Çalışırıq ki, tələbələrin hər biri imtahana girənə qədər semestr ərzində topladıkları ballar haqqında onlara məlumat verilsin. Sessiyanın normal mənəvi-psixoloji şəraitdə obyektiv başa çatdırmaq üçün bütün hazırlıq işləri və təşkilatı məsələlər vaxtında yekunlaşdırılıb. Lazımi sənədlər tələblərə uyğun hazırlanıb. İmtahan sessiyasının təşkili və keçirilməsi üçün bütün fakültələrin əməkdaşlarından ibarət işçi qrupu yaradılıb. İmtahanların gedişini izləyənlərdən biri də iki övladı bu filialda təhsil alan Məmməd İbrahimovdur. İki uşağım bu universitetdə oxuyur. Biri keçən il girirdi 300 balla psixologiya fakültəsinə. İkinci uşağım bu il girirdi 300 balla ibtidai sinif müəllimliyinə. Bu gün də imtahandır. Uşaqların imtahanını izləməkdən ötürü gəlmişəm. İmtahan yaxşıdır, hər şey qaydasındadır. İmtahandan qabağa şəraitlə tanış oldu. Uşaqların hər imtahan vermək üçün yaxşı şərait yaradılmışdır. Bildirilib ki, 100-ə yaxın yüksək ixtisaslı alim və pedaqoqun çalışdığı filialda 8 ixtisas, filologiya, tarix və coğrafiya, riyaziyyat və informatika, kimya və biologiya, xarici dil, fizika və texnologiya, məktəbə qədər təhsil, psixoloji xidmət və korreksiya edici təlim, ibtidai təhsil sahələri üzrə kadrlar hazırlanır. Leyla Sultanova, Rasim İslamov, Bəxtiyar Atayev, Carçı, Şəki.